44 günlük Vətən müharibəsi Azərbaycan ordusunun təkcə torpaqları azad etdiyi deyil, xalqın ruhunu, qürurunu və əzmini zirvəyə daşıdığı bir tarixə çevrildi. Bu tarix elə bir dastandır ki, hər misrası şəhidlərin müqəddəs qanı ilə, hər abzası sarsılmaz iradə və sönməz inamla yazıldı. Bu zəfər dastanının səssiz qəhrəmanları da vardı. Ağrıya sinə gərən, səngərdə yox, səbirdə savaşan Vətən müharibəsi əlilləri. Bu qəhrəmanlardan biri də Vətən müharibəsi əlili Miçman Fərzəliyev Xəyyam Şahəddinoğludur. O 1993-cü il yanvar ayının 18-də Ağcabədi rayonunun Şənlik kəndində anadan olub. 1993-cü ildə Şənlik kənd orta məktəbinin 1-ci sinifinə daxil olur. Ailəsi ilə Rusiya Federasiyasına köçdükdən sonra Xəyyam təhsilini orada davam etdirir. Yenidən Azərbaycana qayıtdıqdan sonra təhsilini Ağcabədi Şənlik kənd orta məktəbində davam etdirib. 2011-ci ildə 18 yaşı tamam olduğuna görə məktəbi 9-cu sinifdə yarımçıq saxlayaraq arzusunun dalıca həqiqi hərbi xidmətə yollanır. Hərbi dəniz qüvvələrinin en saylı hərbi hissəsində xidmət etdiyi dövrdə xüsusi təyinatlı qüvvələrin kursuna yazılan Xəyyam Fərzəliyev oranı uğurla bitirdikdən sonra hərb sənətindən uzaqlaşmış. Xüsusi təyinatlı qüvvələrin mənsubu kimi bir neçə xarici ölkələrdə təlimlərdə və kurslarda uğurla iştirak edib. O, həmçinin Amerika Birləşmiş Ştatlarının Azərbaycanda keçirilən bir çox uzun müddətli təlimlərində iştirak edib. 2020-ci il sentyabrın 27-sində Silahlı Qüvvələrin Ali Baş Komandanının müvafiq əmri ilə başlanmış əks-hücum əməliyyatlarına qoşulan Xəyyam Fərzəliyev döyüşlərdə yüksək əzmkarlıq göstərir. O, Füzulinin, Cəbrayılın, Zəngilanın, Qubadlının, Xocavəndin azad olunması uğrunda döyüşlərə qatılır. Qubadlı rayonuna Azərbaycan bayrağını Xəyyam Fərzəliyevin daxil olduğu bölmə asıb. Oktyabrın 30-da Xocavəndin Qızılqaya yüksəkliyi uğrunda gedən döyüşlərdə Xəyyam Fərzəliyev ağır yaralanaraq hərbi hospitala aparılır. Ümumilikdə 11 il xüsusi təyinatlı qüvvələrdə xidmət edən Xəyyam Fərzəliyev ordudan təxris edilir. Evlidir, 2 övladı var. Azərbaycan Respublikasının prezidentinin sərəncamları ilə Qubadlının, Füzulinin, Xocavəndin, Cəbrayılın azad olunmasına görə və döyüşdə fərqlənməyə görə medalları ilə təltif edilir.